Salam, bugün yazılarım haqqında danışmaq istəyirəm. Əslində insanın öz yazıları, bir yazısının həvəskar da olsa öz yazıları haqqında danışması çox maraqlıdır. Belə deyək, bizimki kimi cəmiyyətlərdə, xüsusən dünyanın əslində bir çox cəmiyyətlərində yazıya rəğbət azdır və qloballaşma elə gətirib, bizi gətirib elə bir yerə çıxarıb ki, insanlar videoya belə baxmaq istəmirlər, buna ərinirlər və yazılar da oxuyanda, yəni oxuyanlar belə, mütaliə edənlər belə o yazıları oxuyurlar ki, konkret onlara bir faydası olsun. Buna görə də əvvəlcədən o hekayələr haqqında danışmaq inanıram ki, o yazıya rəğbətin çoxalmasına, məsələn, kiminsə hansı hekayəsə maraqlanırsa, həmin hekayəyə daxil olub onu oxumasına bir mənada səbəb ola bilər, stimul verə bilər. Başlayaq. Burada mənim bu vaxta qədər yazdığım bütün kiçik həcmli hekayələr var. Bu hekayələrin ən sonuncusu budur, Bakmil. Bu biznesin tənqidinə həsr olunub. Biznesin tənqidi deyəndə ki, bilirsiniz, indi biznesdən və kapitalizmdən inkişaf eləyib, yaxşı iş görən çox adamlar var. Adamlar var ki, həqiqətən də o gördükləri işə, qurduqları o işləri və biznesləri elə bir hala salırlar ki, o çox adamın çox adama fayda verməyə səbəb ola bilir. İntihası adətən bu sistem özlüyündə zülmə rəvac verən bir sistemdir. Yəni sən praktiki olaraq, səndən belə deyim, nəzəri olaraq sən hər şeyi azadsan, amma hər şey azad ola bilmirsən. Sən yemək yeməlisən, içməlisən, yaşamalısan, işləməlisən. Mütləq işləməlisən və bu məsələ diqqət mərkəzimizdə olmalıdır, ondan qaçmamalıdır deyə bir mənada nə qədər o yeni biznes fəaliyyətlərini dəstəkləsəm də, buradakı azadlıq və belə deyim də o insan mənəviyyatı və işləməyə məcbur olmaq arasındakı o get-gələ biraz baxmaq lazımdır. Bu Bakı milyonerləri də bir mənada oldu. Bu ötəri olaraq deyilmiş bir şeydir. Yəni əsas Bakı məsələsindən biraz uyğunluq təşkil edir. Biraz ütopik belə deyək bir hekayədir. Xəyalarda yuxudan ayıldım. Bu da xəyallar, bilirsiniz, ümumiyyətlə xəyallar belə başa düşülür ki, insanı bir qədər geri salır. Çünki real həyata daha çox uyğunlaşmalıyıq. Amma bəziləri real həyatı xəyallarda tapırlar. Yəni xəyallar gerçək olmur. Bu ayrı məsələ. Sadəcə xəyallara o qədər qapıldıqca, onlar görürlər ki, xəyallarında da real həyatdan qırıntılar görsənir. Acı bir şey deyim. Gecə nə haqqında danışırsınızsa, belə qorxulu bir şey haqqında, bir də görürsünüz ki, o yuxunuza girir. Bu təsadüf deyil. Belə. Həyat da belədir. Yəni xəyallar görürsənsə, bu xəyallar elə belə yerdən gəlmir. Ya nəsə əksikdir deyə onu xəyal edirsən, ya da nəsə çoxdur deyə başqa şey xəyal eləməyə qorxursan belə. She's a boyfriend. Bu ümumilikdə bu hekayə daha çox elə bir şeyə söykənir ki, yəni o bizim gördüyümüz tipli müəyyən bir qaydalar var və bu qaydaları rədd edənlər var. Deyənlər var ki, mentalitet ümumiyyətlə lazım deyil. Bir mənada mentalitet lazım deyil deyənlər də hədsiz radikal yanaşırlar məsələyə və göz vuranda qaş çıxardırlar. Bunun əksinə gedib insana belə deyim o mənəvi təmayüllərini xatırladacaq kəslər lazımdır ki, buradakı bu personajlardan biri də Şiraz Bayramlıdadır, əsas personajın. Ona görə bir mənada şizo boyfriend-dir. Bu sonradan aydınlaşacaq bu hekayələr silsiləsinə niyə şizo boyfriend adını verdiyim. Yəni bu Şiraz Bayramlı özü bir psixiatrdır və cəmiyyətdə gedən bəzi problemlərə öz rəyini bildirir. Xüsusən orada bir qız uşağı var. Həmin o qız uşağı daha çox bir qız var. Yeniyetmə yaşını keçmiş bir qız uşağıdır. Ona atasının məsləhətləri var. Bu tipli şeylər. Yəni bir məndə daha çox o qızlarımızın tez evləndirilməsinə, yəni təhsil həyatından uzaq düşməsinə həsr olunub. Yəni bu məsələlər haqqında konkret məsləhətlər verir. Demir ki, filan şey səhvdir, belədir, onun deyib keçmir. Sadəcə filan şey eləmə belə ilə atasının konkret qızına dediyi sözlər var. Yəni boş-boş danışılmır da, mənim xoşum gəlmir belə boş-boş danışılsın. Burada 3 dənə təyyarə hədiyyə məsələsi var. Bu da hədiyyə qızın adıdır. Təyyar da əsas olan personajdır. Ümumiyyətlə mənim burada yazdığım bir çox hekayə özü bir mənada o necə deyək, bir qız bir oğlan arasında keçən bir sevgi hekayəsi kimi bir şeydir. Ancaq arasında həqiqətən də çox əhəmiyyətli mesajlar var və əsas da o mesajları belə deyim vermək üçün necə deyirlər yazılıb. Bəhanəli kömək və köməkli bəhanə. Bu adda biraz bir paradoksallıq var. Burada oğlanın başına gələn hadisə, daha çox qızın başına gələn hadisələr, sonra oğlanın bu hadisələrdən necə təsirlənməsi və s. və daxildir. Belə dramatik bir şey deyil, hətta gülməli bir tərəfi də var.
Ancaq bununla bir yerdə o belə olur, kinolarda nəsə baxırsan, kinoda personaj utanır, yəni elə bir vəziyyətdədir, sən də utanırsan, yəni bu hissi də yaşada bilər. Çox danışanın utancaqlığı, bu da həmin oğlan, həmin qıza qarşı, belə deyim, münasibəti haqqındadır. Bir də cavanlıq məsələsi, bu birincidir, bu ikinci, bu da üçüncü, ortadakı üçüncüdür. Yəni siz orada görürsünüz artıq. Artıq cavanlıq məsələsində oğlan o ilk dəfə qarşılaşdığı qızın dalınca düşür, yəni dancı düşür, yəni üzr istəyirəm, yəni onu axtarıb tapmaq istəyir və tapır da. Yəni burada tapmır, amma burada tapacaq, edən deyim, belə spoiler olsa da olsun. Bir qızın gündəliyindən, bu belə deyim, silsilə iki, bunda da iki hissə var, bu yazılar silsiləsinin. Bir qızın gündəliyindən, yəni bunu bir qız danışır, qız bir avtoqəzada ayaqlarını itirir, sonra başına nələr gəlir. Bu gözəl əmməndədir. Bir də dəyərli dərsdə, əsas orada indi dəyərli dərsdən danışmışam. Orada dəyərli dərs, o dərs ki var idi, onu dəyərli eləyən, yəni həmin qızın ona görə ayaqlarını itirməsidir. Bir növ insan kursa gedirsən, pul verirsən, təhsil alırsan da. Amma həyat belə deyil. Həyat səndən nəsə birbaşa özü alır, səndən soruşmadan. Və sən ondan dərs ala da bilərsən, almaya da bilərsən. Bu səndən asılıdır. Həmin qız üçün də o həmin qızın ayaqlarıdır ki, o ayaqlarını itirib. Ancaq bununla da belə elə şeylər qazanıb ki, ayaqlarını itirməsəydi bəlkə də o məlumatları qazanmayacaqdı. Bunun yaxşı olub olmamasını o qıza buraxmaq lazımdır. Mən belə düşünürəm. Düşündüyün qədər pis deyil əslində, bu adın özü belə, məsələn, haqqında çox böyük bir məlumat verə bilər məncə. Bilirsiniz, əsas mən həmişə qayğılanmışam rus dillilik məsələsində, məsələn, rus dilinin çox istifadə olunmasında, az istifadə olunmasında, bilirsiniz, daha çox istifadə olunmasında əsas. Rus dillilik Azərbaycanda çox geniş yayılmış bir anlayışdır və bu anlayış bir qədər sonra onsuz da gündəmdən düşəcək. Sadəcə o, belə deyim də, o Rus dili aşağı indikcə Azərbaycan dili qalxacaq mı, yoxsa yox, bunu millətin nə qədər patriotik olması təyin eləyəcək. Yoxsa elə bil ki, düz ortada qalacaq və dil məsələsi itəcək, ünsiyyət məsələsi itəcək. Başa düşürsünüz? Bir Rus dilliyə baxın, gəlir oturur bir qatar, metro qatarında keçir bir kənarda oturur, qulağında bir qulaqcıq. Yəni hər kəsdən izolə olunub, heç kimin söhbətinə qulaq asmayacaq qədər maraqsızdır bu cəmiyyətə gedən proseslərə, çünki ümumiyyətlə başa düşmür. Yəni bu adətən belə olur və buna qarşı bir tədbir görmək də olar. Bir mənada həmin adamları amma cəmiyyətdən təcrid eləmək əlbəttə ki, çox pis seçim olardı və bunu eləyə də bilməzsiniz, belə buna haqqınız yoxdur. Buna heç kimin haqqı yoxdur ki, başqa dildə danışır deyə bir adamı cəmiyyətdən təcrid eləsin, amma o həmin adam onsuz da cəmiyyətə qarışmır. Təcrid olunsa da, olunmasa da. Mən biraz sürətləndirdim, istəyirəm ki, 10 dəqiqəyə çatmamış bitirək. Kar qızın ayaq səsləri, burada müəyyən bir xüsusən yeni yetmələr arasında bir sevgi münasibətləri baş verir ki, həmin o sevgi münasibətlərində ya qız ya da oğlan görürsüz ki, bilir ki, səhv eləyir, bilir ki, qarşısındakı adamın hissləri ilə oynayır, ancaq yenə də bunu eləyir. Bu bilirsiniz nəyə bənzəyir? Kar qızın məsələn qışqırmasına və yaxud da nə bilim, o ayaq səsləri deyəndə, yəni kar qızdır, özü yeriyir, amma ayaq səslərinin özü eşitmir. Yəni məsələ bundan başa düşürsünüz. Özü əslində xoşbəxt deyil, amma bunu bilmir. Və bir mənada bunun əvəzində qarşısındakı adamdan çıxır. Skamya düşüncələri bu bir qədər fəlsəfi deyim ya, fəlsəfi deyim, belə deyim, böyütməyə ehtiyac yoxdur. Sadəcə həyat haqqında oradan buradan çox maraqlı məlumatlar var. Buna yaxşı qayda qaldığım olmuşdu açığı. Hətta bir dostum yazmışdı ki, mən 2 ildən bəri yarımçıq qoyduğum bir işimi, bir yazı işimi bununla başladım. Yəni bununla təzədən yazmağa başladım. Həmin günü səhv eləməmsə 26 A4 yazmışdı, yoxsa nə qədər yazı yazmışdı. Yəni 2 ildir yazmayan bir adam. Sonra yenə saxladı. Ancaq ən azından həmin o stimul ki var idi, o yazını oxuyandan sonra istəyirsən sən də yazasan. Yəni bu mənim üçün çox böyük bir şərəf oldu. Hər gedişəndə qayıb almırsan. Bu da həyatımıza bəzən qarşımıza elə adamlar çıxır ki, yəni onları itirməməliyik. Bunu və özümüz də bilirik. Ancaq bəzən görürsən ki, itirirsən də, yəni gecikirsən, bunu sonradan müəyyən edirsən və heyfsilənirsən. Həmin anda da yenə də bir ehtimal deməyi, belə bilirsən necə deyə, yəni ondan sonra da yenə də yaşayıb yaşamamaq sənin nasıldır. Daha yenə də əvvəlki kimi xoşbəxt yaşaya bilərsən. Nəyi itirməyindən, kimi itirməyindən asılı olmayaraq. Bunu bir qədər daha zərif bir dillə anlatmağa çalışmışam və burada elə bir model təklif eləməyə çalışmışam ki, insan tamamilə tək olsa da, ailəsi olmasa da, sevdikləri olmasa da, bu modeldən istifadə eləyərək həyatına davam eləyə bilər. Yəni mən belə düşünürəm və həmişə də buna inanmışam. Bir də üşümək yanğısıdır. Burada bilirsiniz nədən söhbət gedir əsas. Ondan danışılmır, amma orada qartopu oynayırlar. Qız yerindən qalxa bilmir. Oğlan özünü atır bunun qabağına ki, buna qartopu dəyməsin. Qız deyir ki,
çəkil kənara qartı bu mənə də dəysin. Yəni bu məsələ ondan ibarətdir ki, bəzən biz yanımızdakı adamlar belə deyim, dərdlənəndə, qəmlənəndə deyirik ki, yox olmasınlar. Yəni ağlamasınlar, pis bir şey yaşamasınlar, amma həyat bu qədər asan deyil. Onlara da ağlamağa, qəm çəkməyə, nə bilim, düşünməyə, yeri gələndə bütün həyatın mənasını sorğulamağa icazə vermək lazımdır. Bunun nəticəsində nə qərara gələcəklər, nə edəcəklər? Bir adamı yəni məcbur yaşatmaq mümkün deyil. Bir adamı nə edə bilərsən, dəstək ola bilərsən, ancaq sənin ən böyük istəyin olmalıdır ki, o adamın əsl istəyinə çatmasına bir qədər vasitəçi olasın. Çünki bəzən adam pis vəziyyətdə olanda elə fikirləşir ki, mən bunu istəyirəm, mən intiqam almaq istəyirəm, mən istəyirəm belə olsun, istəyirəm belə olsun, amma üzərindən bir müddət keçəndən sonra deyir ki, yaxşı ki, onu eləməmişəm. Dərd ondadır ki, eləmiş olsun, ondan sonra da onu deyə bilməz. Belə.